Dəyərli izləyicilərim, Xırdalan şəhərində 8 nömrəli məktəbin yaxınlığında belə bir 2 mərtəbəli, 3 otaqlı, kupçalı ev çəkib təqdim eləməyə gəlmişəm. Evimizin belə bir həyəti var. Oturub durmağa belə bir həyəti var. Kürsülü evdə yerdən harasa 4 daş hündürdə inşa olunub. Daxil olaq evimizin içərisinə, daha ətraflı sizi tanış edim. Evə daxil olduqda burada sağda yerləşir evimizin sanuzeli. Çox gözəl zövqlə təmir olunub. Yeri laminatdır, divarlarına bahalı boy vurulub. Bura evimizin qonaq otağıdır. Belə bir geniş qonaq otağı var. Evə daxil olduqda burada sağda bizi mətbəx qarşılayır. Çox gözəl evdir. Burada pləkanın altında belə bir kladovkası da var, artıq əşyalar yığmağa. Birinci mərtəbə ilə tanış olduq. İndi qalxaq evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbəni sizə tanış edim. İkinci mərtəbədə yerləşir iki otaq. Otaqlar hamısı həqiqətən də genişdir. İkinci mərtəbədə olan otaqlardan biri. Gördüyünüz 8 nömrəli məktəbdir. 8 nömrəli məktəbin düz yaxınlığında yerləşir. 2 mərtəbəli, 3 otaqlıdır. Nəzərinizə çatdırım ki, kupçalı evdir. Burası evimizin ikinci mərtəbədə olan ikinci otaqdır. Evimizin qiymətinə gəlincə qiymət, startov qiymət 68 min manata satışa çıxıb. Real müştəriyə endirim olunacaq. Kupçalı evdir, qazı suyu işığı var. Məktəbə yaxın bir ərazidə yerləşir. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.